Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Kristal bir yaşayış kompleksində. Mənzilimiz 3 otağa düzəlmə bir mənzildir. Qonaq otağı və mətbəx burada yerləşir. Ümumi sahəsi 59.4 kvadratdan ibarətdir. Tam əşyalı şəklində satılır. Evdə nə əşya görürsə qalacaq. Burada isə yerləşir ikinci otaq, uşaq yataq otağı. Alıb kirayə də verə bilərsiniz. Burada isə eyvan yerləşir. Kombi aparatı, qazın sayğacı və çıxarışı da əldədir. 13 mərtəbəli binanın, tam yaşayışlı binanın 12-ci mərtəbəsində yerləşir. Burada isə giriş qapısını görürük. Girişdən sağda şkaf da yığa bilərsiniz. Burada sanitar qovşaq yerləşir. Yeraltı dayanacağı binanın dayanacaqdan birbaşa liftlə mənzilə qalxılır. Rahat bir kompleksi bildiyimiz kimi. Mənzilin qiyməti 97 min manatdan ibarətdir. Liftə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.